Harcılığın varsa yemek de yiyebiliriz. Səmədlə yemişəm. Səməd nə? Mən əlində bir qalaq pul gördüm. Soruşdum kimin puludur? Dedi ki, əmmin puludur. Kimdir əmsi? Harada işləyir o? Yavaş yavaş hər şey aydınlaşır. Səni kimi anadan tərbiyə görən oğul oğurluq da eləyər, o yana da keçər. Fəxri ilə səbət dalaşıb deyə oğurluq eləyib uşağın üstünə şər atırsa? Sərvinəz xanım, təcili sizi görməliyəm. Hara gəlim, haradasız? Şərqiyəm, orada nə baş verib bilmirəm. Yaxşı-yaxşı fikirləş, sonra addım at. Məni qurunun oduna yandırma, sonra pis olar.